hoş gördüğü hər birinizi yenidən qarşınızdayıq. Günorta saat 3.15 bu deməkdir ki, günaylı gün sizin qarşınızdadır. Və Ramazan ayının sonuncu günüdür. Heç bitməyini istəmədiyim bir ay. Amma nə etmək olar? Bu ayın da sonuna gəldik. Bu müqəddəs, bu qüdrətli ay hər kəsə kömək olsun. Bütün xəstələr şəfa tapsın inşallah. Dünən də söylədim, mənə görə o insan xoşbəxtdir ki, o oruç tuta bilir. Çünki hər kəsin arzusudur ki, oruç tutsun və hər bir müsəlmanın borcudur ki, oruç tutsun. Allaha qurban olum, Allah hər kəsə kömək olsun və sabahdan etibarən müqəddəs Ramazan bayramı günləri başlayır. Bu münasibətlə mən hər birinizi təbrik eləyirəm. Çünki qeyri-iş günləri olacaq, dincələcəksiniz, istirahət edəcəksiniz, bayramlaşacaqsınız. Bu həm də doğmalaşmaq ayıdır, bayramlaşmaq ayıdır, əl tutmaq ayıdır. Və elə bilirsiniz ki, bu zaman, bu ayda xüsusən hər bir müsəlman fitrə zəkatı verməlidir. Bu necə baş tutmalıdır? Hansı zamanda olmalıdır, hansı tarixdə olmalıdır, bunları da biləcəksiniz. Bugün bunlara da aydınlıq gətirəcəyik, dəyərli insanlar vasitəsilə. Ona görə gözünüz günaylı gündə olsun. Digər sürprizləri birazdan açıqlayacağım. Hələlik isə elə mahnı sədaları altında gedirəm qafaya, çünki söylüyürlər artıq ilk qonağımız gəlib. Təşrif buyurun. Baxaq görək, ilk gələnimiz kimdir? Amma onu da qeyd edim ki, bugün xanımlarımız üçün də xüsusi hazırladığım bir sürpriz var. Əziz xanımlar, ola bilər deyəsiniz ki, maddi baxımdan hər hansı bir həkimə yollana bilmirik, amma baxımlı, gözəl olmaq istəyirik. Maskalardan söhbət getmir, əvvəldən qeyd edeyim. Ev şəraitində, üz quruluşunuzda olan qüsurları, təbii ki, bütün xanımlar gözəldir, xüsusən də Azərbaycan xanımları lap gözəldilər. Amma müəyyən dəyişikliklər etmək istəyirsinizsə, elə özünüz evdə tək, necə, biraz müəmmalı danışdım, amma bir mütəxəssisimiz gələcək bura və o sizə hər şeyi öz əlləri ilə göstərəcək. Ev şəraitində siz bunu necə edə bilərsiniz? Birazdan hamısını görəcəksiniz. Mən isə dəyərlimizi qarşılayıram. Xoş gəldin. Xoş bayramınız gördüm. Mübarək. Gözəlim, bayramınız mübarək. Yeni verilişin uğurlu olsun. Çox sağ ol. Zaten illərlə sözlü demiş bir aparıcımızsan. Uğur arzuluyuram. Çox sağ ol. Allah ruzu bərəkətinizdə bol eləsin. Amin inşallah. Qarşılıqlıdır. Elə zeymamız gəlmişkən bu bayram günündə, Ramazanın sonuncu günündə istərdim ki, sənin bir gözəl ifanla başlayaq. Mümkünsə. Kuşların sesi, önlemeydi, sevgi nefesiyle birbiri sevdiğim. Bravo yetim, sevenler bilir, gel görüşelim biz bu yıl bahara. Kuşların sesi, önlemeydi, sevgi nefesiyle birbiri sevdiğim. Bravo yetim, sevenler bilir, gel görüşelim biz bu yıl bahara. Görüşəydik bu ilk baharda.
nefesi önlemeydi. Sevgi nefesiyle birbiri sevir. Bu rivayeti sevenler bilir. Gel görüşeydik bu yılbaharda. Kuşların sesi önlemeydi. Canlı efsanemiz, çox sağ olun ki bugün istəyimizi qəbul etdiniz və evimizin qonağısınız, günaylı günün qonağısınız. Çox sağ olun ki, diqqətinizə görə təşəkkür edirəm ki, dəvət eləmişsiniz. Var olasın. Mən birinci dəfədir ki, İlk dəfədir ki, proqramda qonaqsınız. Elə yeni başlamışıq Çox və istədim ki, siz də bu xüsusi günlərimizdə müsəlman ailəmi üçün müqəddəs ayımızın sonuncu günündə bizlə bərabər olasınız. Çox minnətdaram sizə. Mən gedim sizə bir qəşən çay süzüm. İstəyirsiniz elə keçin bizim Zeymamızın yanına. Bugün çox qonaqlarımız olacaq. Çünki çox sürprizlərimiz var. Və onların gəlişi də əbəs yerə deyil. Bu insanları nə birləşdirir? Birazdan hamısını görəcəksiniz. Amma indi istəyirəm bir qaynar xəttimizə, hal-hazırda bax ekranlarınızda gördüyünüz, bu qaynar xəttimizə zəng vuran tamaşaçımıza alo söyləyim. Alo. Alo. Bayramınız mübarək. Çox sağ olun. Sizin də bayramınızı təbrik edirəm. Çox sağ olun. Bütün oruç tutanların bayramını təbrik edirəm. Günay xanım. Kamilla xanım, üzmü dedim. Nəvəmin ad günü idi dünən. Aha, nə gözəl. Hə, nəvəmin dünən 11 yaşı tamamıdır. Dünən qız çatdıra bilmədi, indi qoşuldu. Hə, zənglər yaman çox idi. Üzürlü sayasız, heç nə olmaz. Az vaxt keçib, təbrik eləyirik. Çox sağ olun. Böyük balalardan olsun, xoşbəxt olsun inşallah. 11 yaşı tamamdır. O, bütün 11 yaşı olan nəvələri təbrik eləyirəm mən də. Çox sağ olun, Allah köməyiniz. Adı Nuraydı, babaşzadə Nuray. Özdə şəhid nəvəsidir. Ay, Allah ömür versin balamıza. Allah gözəl gələcək nəsib eləsin inşallah. Çox sağ olun. Allah köməyiniz olsun. Allah sizin də köməyiniz olsun. Çox minnətdaram. Zəng elədiniz. Bax, bu gündə, günaylı gündə öz təbriklərinizi səsləndirdiniz və 254-0106 bizim qaynar xəttimizin nömrəsidir. Zəng vura bilərsiniz, əzizlərim. Kimin həyatında bugün xoş gündür, doğum günüdür, toy günüdür? Dünən bax, neçə izləyicimiz zəng vurdu. Övladları dünyaya gəlmişdi. Nənələr zəng vurdu, nəvələrini təbrik elədi. Valideynlər zəng vurdu, övladlarını təbrik elədi. Bax, nömrəmiz aktivdir, zəng vura bilərsiniz. Bütün Azərbaycanın xəbəri olacaq günaylı gündə ki, məhz sizin ailənizdə bugün xoş gündür. Və mənim üçün də xoş gündür, çünki belə dəyərli insanlar bugün evimizin qonağıdır. Niyəməti mən, necəsiz? Çox sağ olun. Amma bir çox sevindim. Nəyə görə ki, bu cür gözəl. Hə, hələ bugün sürprizimiz var. Bir açıqlayacağımız sürpriz olacaq. Gözəl nəğmələr ifa eləyir. Ürəyi gözəl, ifası gözəl. Zeymanın səsindən yoxdur da. Belə canlı-canlı mən görürəm və bizim canlı əfsanəmizi Allah ömür nəsib eləsin. Uzun ömür versin ki, bizə bax bu qədər nəğmələr, illərlə dillər əzbər olan nəğmələri hər birimiz, el şənliklərimizdə, efir məkanlarımızda hər zaman ifa edirik. Özdə Niyamədin müəllimi niyə sevir bütün ifaçılar və belə deyərdim, tamaşaçılar, izləyicilər. Ona görə ki, Niyaməddin müəllim kim onun mahnısını oxuyub, heç vaxt deməyib oxumuyor. Həm zaman deyib ki, sizin necə istəyirsiniz ifa edin və özü də dəstək olub bir çoxlarla. Mütləq ki, dəstək olub. Allah sizə ömür verir. Bəli, belə insanlar çox azdır. Onlarla gənclərə. Belə sənətkarlar çox azdır. Öz nəğmələrini digər gələn nəsilə ötürməkləri çox, yəni bu çox nadir hallarda baş verir. Amma Niyaməddin müəllimin ürəyinə, yəni yoxdur da bu insan. Səni unutmaqdan ötürü ifa edib. Bəli. Mən ona qulaq asam. Da dedim vallahi ne güzel o ürək ki, o nəğməyə bir gözəllik. Allah razı olsun.
Allah. Ödürüm. Biz de sizin sayenizde sevmişik Niyamədin müəllim. Var olasınız, minnettarım. Söyləyirlər ki, alim olmaq asandır, insan olmaq çətin. Niyamətin bəy həm sənətkarlığın zirvəsindədir, həm də insanlığın zirvəsindədir. Onu daha yaxın tanıyan insanlar bilir bunu və bir neçə il bundan qaba... Sizlər qiymətləndirirsiniz onu. Biz nə kəyirəyik ki, biz nə kəyirəyik ki, onu qiymətləndirək. Bəli, çox gözəl dedin Zeyma. Və 4-5 il bundan əvvəl bizim Zaurla Günaydın proqramına Niyamətin bəy qonaq olmuşdu. Mən xatırlayıram həmin tarixi və hər dəfə o kadrlar qarşıma çıxanda yenə o hissləri yenidən yaşayıram, yenə mən kövrəlirəm. Ona görə ki, Niyamətin müəllimin orada bir sözü məni o qədər tutdu ki, mən özümü saxlaya bilmədim və hönkürtü ilə ağlamağa başladım. Xatırlayırsınız onu. Ya, çox gözəl mən istəyirəm ki... Yadımdadır, hə, o vaxtda mən çox pis oldum özdə, siz o kövrəldiniz. Amma elə bir ifadə işlətdiniz ki, o ifadədən sonra mən pis olmaya bilməzdim. Və sanki gözümün qarşısına gəldi o dediyiniz. Allah sizə uzun ömür, can sağlığı versin. Orada belə ifadə, yəni ki, bir gün hamı köçürdə bu dünyadan. Yəni, vaxt gələcək ki, mən də dünyamı dəyişəndən sonra sizlər xatırlayacaqsınız ki, hə, bu nədir? Onda kövrəldi. Allah sizə ömür versin. Allah sizi bizə çox görməsin. Və Ziyama çox gözəl qeyd elədi ki, nə yaxşı ki, biz sizlə bir dönəmdə yaşayırıq. Günaylı gün qarşınızda, həftə içi hər gün 15:00-da, gün orta saat 3-də də belə deyim, qarşınızdayıq düz 5-in yarısına kimi. 5-in yarısı isə, bilirsiniz, sizin zaurunuz, bizim zaurumuz, bizimlə sən qarşınızda olacaq. Və bugün Ramazan ayının sonuncu günüdür. Çox gözəl bir ay yaşadıq. Allah bütün oruç tutanların oruc namazını qəbul eləsin inşallah. Allah qismət eləsin, gələn il yenə sağlığımız imkan versin ki, oruc tuta bilək. Və mən bilirəm ki, oruc tutmaq arzusunda, amma sağlığı yerində olmayan insanlar var. Hər birinizə can sağlığı arz oluyorum. Çünki həyatda can sağlığından önəmli bir şey yoxdur və inşallah gələn il artıq siz də oruç tutanlar sırasında olasınız. Mən isə növbəti tamaşaçımıza alo demək istəyirəm, çünki bayaqdan da bizi telefon xəttində gözləyir. Alo! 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 Aycan! Salam! Aleykümə salam, bayramınız mübarək! Çox sağ olun qızım, günaylı günün aydın olsun. Çox sağ olun. Verilişin sənə uğur gətirsin, xeyir gətirsin, qadan alın. Can, qadan alın. Elə bildim elə. Can, qadan alın deyən kimi bildim ki, Gəncədəndir. Öfrəm sizi, bağrıma basıram, nə yaxşı ki, varmışsınız. Ramazan bayramı münasibəti ilə sizi təbrik edirəm. Çox sağ olun. Yeni verilişiniz münasibəti ilə sizi təbrik edirəm. Mənim oğlum da oruçlu, xayiş eləyərdim, onu da təbrik eləyərsiniz. Allah qəbul eləsin, təbrik eləyirik. Bizim adımızdan siz də təbrik eləyin, mütləq. Çox sağ ol, qadan alım. Çox istəyərdim Gəncəyə gələsiz bir gecəsi qonaq qəbul eləyəm. Bu mənim arzumdur. Tam olsun, Gürdən xanım məni sizlə qoşduğu üçün təşəkkür eləyirəm. Sağ olsun, gülümüzdə. Çox sağ olun. Allah sizə can sağlığı versin. Yeni verilişiniz uğur gətirsin. Çox sağ olun. İnşallah. O qədər olsun, Gəncədə görüm. İnşallah, inşallah. Bəlkə elə canlı yayımızı götürüb gələrik sizə. İnşallah. Gəncəyə. Bunu söz verirsiniz, yəni bunu deyirsiniz. Doğrudan deyirsiniz. Allahın köməkliyinə Zaur müəllimi də təbrik eləyirəm. Bərabər gələrik. Allah sizə can sağlığı versin. Niyamədin müəllimi salamlayıram. Zeyma xanımı, gözəl ürəkli insanları təbrik eləyirəm. Qadan alın. Hamınıza can sağlığı arz edirəm. Canı can, qadan alın. Ramazan bayramınız mübarək olsun. Biz də sizi təbrik eləyirik. Ürəyim gedirdi o, Gəncənin ləhcəsi var, qaddan alım, o qədər ürəkdən, o qədər səmimi, o qədər içdən deyirlər ki o sözü, indi Gəncədə olardıq, Gəncənin havası, Gəncənin suyu, Gəncənin torpağı, Gəncənin qaymağı və ən əsası Gəncə doğasıdır və Gəncə insanları çox qonaqpərvərdilər. Elimizin, obamızın bütün bölgələri qonaqpərvərdir və bugün mən də qonaqpərvərəm, çünki çox dəyərli qonaqları qarşılamalıyam. Gör, neçə vaxtı görüşmürük. Laf mahnının sözləri oldu. Neçə vaxtı görüşmürük. Xoş gəldiniz, xoş gəldiniz. Humay, xoş gəldin, Humay. Humayımız, xoş gəldiniz Elnur bəy, xoş gəldiniz. Bilirəm ki, sizi də bağlayan bir məsələ var. Əla Humay. Zeyma, gör kim gəldi. Yavaş-yavaş məclisimiz tam olur. Yavaş-yavaş. Humayın da. Salam, xoş gördük. Xoş gördük sizlər. Çox şadım.
Ay Humay, Alcan. Sən soyuducuda qalırsan, bacı. Heç dəyişməmsən. Bu kompliment kimi başa düşür. Əlbəttə, bəs nə? Həqiqə olanları deyirsiniz. Bir xanımın xanımaya, xanıma deyə biləcəyi məncə, yox, reallığı deyirəm. Kompliment, tam da kompliment. Çox sağ olun, təşəkkür edirəm. Həm kompliment, həm həqiqət. Diqqət eləyirəm də Günay xanım, yatmağıma, durmağıma, yuxu saatına. Bax, bizi daha çox xanımlar izləyir, hal-hazırda bax, ekran qarşısındadırlar. Zeyma xanım özü gözə bilir, biz ondan 20 ildən çoxdur yoldaşlıq edirik, tələbə yoldaşlıq olmuşuq və bugünkü günə qədər də münasibətlərimizdə çox yüksək səviyyədə, ailə səviyyəsindədir. Və o bilir ki, mən nə qədər öz istirahətliyimə düşkün olan insanam. Doğrudan deyirsən. Bəli, çox. Deməli, vaxtı-vaxtında yatırsan. Bəli. Hə, əsas yaş göstəricisini, yəni artıran şey gec yatmaqlardır. Bəli, yuxusuz qalmaq olmaz. 8 saat mütləq yuxu normasını yatmaq lazımdır. Bir də yuxunun hansı saatda yatılması da çox önəmlidir. Ən önəmli odur. Yeməkdir, bu qaydalara fikir vermək lazımdır. Belə də, yəni hamının bildiyi əslində şeylərdir. Sadəcə... Hələ ki, bacarırsan bunu, subaysan mən bildiyim qədərilə. Mən bir söz söyləyim sizə, subay vaxtı buna əməl eləmək olur. Allah qismət eləsin, inşallah ailə qurarsan. Bilirəm. İnşallah Allah sənə övladları nəsib eləyə. O zaman baxaq görək, vaxtında i̇nşallah. Yata biləcəksən ya yox. İnşallah. Mən də saat 10-da yatırdım və mən bir ara çox gec yatmağa başladım. Demək olar ki, gecə saat 3-də, 4-də o dəqiqə dərimdə dəyişikliyi gördüm. Bəli. Əziz xanımlar, yorulun, nə qədər imkanınız şey varsa vaxtında yatın. Buyurun, i̇nşallah, buyurun. Sağ artıq Elnur bəy yerini alıb. Thank you.
Gəl, gəl də elə Zeman yanında çaylar. Elnur siz də gəlin. Gəlin əyləşin. Çay süzmüşəm sizə. Gəlin əyləşin, zəhmət olmaz. Xoş, xoş gəldiniz bir daha. Nə məsələdir? Sən tərzini tamam dəyişmisən. Mən TikTok-da izlədim sənin videolarını. Xoş sizə gəl. Baxışlar yığır. Hə. Fərqlidir, seçilirsən. Çox sağ olun. Əslində belə musiqiləri hər zaman fikrimdə olub. Amma ən dəqiqini desəm, mənim çox üzr istəyirəm böyüklərdən də, evdə qardaşımın övladı. O vaxtda hələ bir 4 yaşlı zadı var idi. Dedi, sən evdə məşq edirsən, tarsa, amma mən başa düşmürəm sən nə çağırsan. Təbii ki, bu tar alətində də xalq mahnılarıdır, musiqi, muğamlarımızdır, təsniflərimizdir, rənglərdir. İndi uşaqdır da, körpədir. Ona o zehni o qədər də imkan vermir ki, onu dərk eləsin. Mən dedim, bəs bibi məşq edir də. Gətirdi, dedib elə şeylər çalır ki, mən də başa düşüm. Aha. Planşeti gətirdi və bu musiqi. Demək ki, səbəbkar odur, qardaşının övladı. Sonra baxdım, gördüm ki, hə, sonra da baxdım, gördüm təqdim edəndən sonra da həqiqətən. Demək ki, tar aləti milli musiqi alətidir, bəli, mən bununla razıyam. Amma bir istiqaməti də seçmək lazımdır ki, biz gənclər də nəzərə almaq lazımdır, uşaqlar da nəzərə almaq lazımdır. Çünki niyə? Uşaqlar özü bugünkü gündə 9 yaşından sonra tar alətinə gəlirlər. Çünki orta məktəbin 1-ci, 2-ci sinfini bitirəndə, artıq 3-cü sinifə keçəndə musiqi məktəbin 1-ci sinifinə gəlirlər. Həm də mən bilirəm ki, siz pedaqoq kimi də. Və onlarda həvəs yaratmaq lazımdır. Pedaqoq kimi də fəaliyyət göstərirsiniz. Bəli, mən özü pedaqoji fəaliyyətlə artıq 15 ilə yaxındır məşğulam. Tələbələrim də var, Asif Zeynal adına musiqi kolleci. Buradan Nazim Kazımovu da salamlayırıq. Salamlayırıq bizdə. Sevgilə, ehtiramla Allah onu qorusun, Allah bütün müəllimlərimizi qorusun. Belə, Elnur bizim qardaşımız, onu da sizlərdə bir balaca təqdim edin. Müşahidə elədi, götürün mikrofonu, siz də tamaşaçıları salamlayın. Mənim öz qrupumda Elnur və Nərman birlikdə artıq bir 6 ilə yaxındır, fəaliyyət göstəririk. Belə, özü də müəllimdir, Sumqayıt Musiqi Məktəbində və Kollejdə. Çox gözəl, buyurun. Pedagoji fəaliyyət göstərir. Xoş gəlmişsiniz. Sağ olun, çox sağ olun, mən də qonaqlarınızı salamlayıram, tamaşaçılarımızı salamlayıram. Qarşıdan gələn Ramazan bayramlarını təbrik edirəm. Yeni verilişiniz xeyirli, düşərli olsun. İnşallah. 5 gün qeyri iş günü olacaq. Hər kəs dincələcək, hə, əzizlərim. Gözəl tamaşaçılar və bilirsiniz ki, bu günlər xüsusi günlərdir, müqəddəs günlərdir. Bu ay haqqında, bu ayın fəzilətləri haqqında, bu ayın müqəddəsliyi haqqında təbii ki, danışsaq bitməz. Amma məhz fitrə ilə bağlı çox suallar ünvanlandı bizə. Bilirsiniz ki, indi qaynar xəttimiz hal-hazırda ekranlarınızdadır. WhatsApp xidmətimiz də aktivdir. Və tamaşaçılar arasında sual verənlər var. Ola bilər bu informasiyanı tam anlaya bilməyən insanlar var. Bax, elə onlar üçün birazdan fitrənin hansı vaxt, hansı gün, nə cür verilməsi haqqında məlumat da verəcəyik. Təbii ki, bunları da biləcəksiniz. Amma mən indi istəyirəm, Naxçıvandan bizə zəng eləyən var. Telefon xəttində çox gözlətməyək. Alo, söyləyək. Alo. Nəzakət xanım, Nəzakət xanım, xoş eşitdik sizi. Xoş gördük sizi, Günay xanım. Can, bayramınız mübarək. Sağ olun, sizin də bayramınız mübarək. Günay xanımı, qonaqlarınızı salamlayıram. Çox sağ olun. Yeni günaylı gün verilişini, verilişi uğurlu olsun. Çox sağ olun. Allah razı bugün olsun. Sağ olun, bugün mənim yoldaşımın ad günüdür, ay, etibarın. Nə gözəl, nə gözəl. İstəyirəm onu, bəli, istəyirəm onu təbrik eləyəm. Bəh, bəh, həyat yoldaşının dilindən təbrik eşidəcək. Buyurun, Nəzakət xanım. Neçə yaş olur? Salam, Günay xanım. Siz təzdən deyəsən... Bayramınız mübarək olsun. Təzdən televizora baxın. Günaydın, verilişiniz uğurlu olsun. Çox sağ olun. Dəstəkdən eşitməyə çalışın bizi. Siz orada təkrar yəqin o vaxt baxımından elə eşidirsiniz. Yoldaşınızın neçə yaşı olur? Yoldaşımın 68 yaşı olur. Ay, maşallah. İstəyirəm onu təbrik eləyəm. Evlatları adından, öz adından təbrik eləyəm. Uğurlar arzulayam. Can sağlığı arzulayam, uzun ömür arzulayam. Biz də təbriklərinizə qoşuluruq. Təbrik eləyirik. Bizim adımızdan da təbrik eləyin. Bərabər uzun illər ömür sürəsiz, övladlarınızın xoş günlərini görəsiz həmişə. Gözəl günlərə təsadüf eləyib doğum günləri, xüsusən bayram bayrama qarışıb. İndi kimin evində doğum günləri var bu günlər ərzində, həm də Ramazan bayramıdır bilirsiniz. Və birazdan bir məsələ də var, onu da açıqlayacağım. Gələnlərimiz olacaq, istəyirəm, indi qonağımızı qarşılayım.
Şəhriyar bəy, dəyərli Şəhriyar bəy qonağımızdır. Xoş gəlmisiniz. Hər zaman siz gələsiniz. Buyurun, buyurun. Çox sağ olun, çox təşəkkür edirəm. Bəlkə elə siz əyləşməmiş, mən sizə çay hazırlayana kimi sizin bir ifanızı eşidək. Rica edirəm, buyurun. Çox-çox minnətdarıq. İllərdir ki səhnədə, illərdir ki dəyişməyən, öz imicinə, öz sənətinə sadiq qalan bir insan. Doğrudan da o zamanlar da seçilmək çox çətin idi, amma Niyamətdin Musayev bunu bacardı. Və illərdir ki bunu bacarır, nə qəribədir, 7-dən 77-yə, mən 7 də deməyəcəm, hətta balaca körpələr belə, Niyamətdin müəllimin musiqisi onlar üçün bir laylay olub, bir beşiklərinin başında səslənən bir ifa olub. Nə qəribədir, Niyamətdin müəllim, siz doğrudan da çox xoşbəxt insansınız ki, bu qədər insanların sevgisini qazanmışsınız və qazanırsınız. Yeni nəsil böyüyür sizin mahnılarla. Çox sağ olun, təşəkkür edirəm. O isti sözlərinizə görə sevindim. Mən həqiqəti söylədim, valla, boğazdan yuxarı heç nə söylənmədi. Olanları dedim, hətta az faizini. Azərbaycan xalqının hamısına minnətdarım ki, körpədə dönmüş böyüyəcən. Hamısı mənim nəğmələrimi sevirlər, istəyirlər, oxuyurlar. Dünyanın əksər yerlərində oxuyurlar. Və əl-əxsus mən müğənnilərə təşəkkür bildirirəm ki, onlar mənim nəğmələrimi oxuyurlar. Var olasın, var olasın. Siz var olun ki, dəstək olursunuz onlara. Elə biri də yanımda ilə oturur. Deyirəm ki, aa, yenə gələnimiz var. Qoy gözləsin hələ gələnimiz, çünki bir sürprizimiz var, bilirəm, yəni ki, uşaqlar tələsdilər. Birazdan onu açıqlayacağım, bu xanımlara olan sürprizdir. Üzr istəyirəm buradakı bəylərdən, amma bəylər də bugün hər kəs gözəl görünmək istəyir və günaylı günün bir tərəfi də insanlara faydalı olmaq üçün həm faydalı məsləhətlər, həm də faydalı məlumatlar çatdırmaqdır və bugün bir xanım dəvət eləmişəm, əziz xanımlar, elə bəylərə də səslənirəm, ev şəraitində heç kəsin köməkliyi olmadan, bir manat belə ödəmədən, üzündən hər hansı bir qüsurundan narazı olan və yaxud da yaş getdikcə istər-istəməz üz dərisində biraz aşağı çökmələr olur. Onu daha belə o vaxtı uzatmaqdan ötürü, onu bərpa etməkdən ötürü biz ev şəraitində nə edə bilərik? Söhbət maskadan getmir, əzizlərim. Ekrana yaxın əyləşin, birazdan açıqlayacağım hamısını. Amma indi bilirsiniz hansı məqamdır. Niyamətdin mənim çox gözəl bir nöqtəyə toxundu. Söylədi ki, mən müğənnilərə təşəkkürümü bildirirəm ki, onlar mənim mahnılarımı yaşadırlar. Siz sağ olun ki, birincisi icazə verirsiniz. Və bax, bu üç nəfəri birləşdirən bir layihə var və bugün onları günaylı günə dəvətimin əsas səbəbi də bu layihədir. Mən izləyəndə çox belə nəfəsimi dərmədən izlədim. O qədər bəyəndim ki, bu üç istedadlı şəxs, bu üç istedadlı gənc olmasına baxmayaraq, hərəsi öz sahəsində sözünü demiş insanlar, istər Şəhriyar bəy olsun, istər Humay xanım olsun, istərsə də Zemfira xanım olsun və məşhur və ölməz bəstəkarın sözləri və bəstəsi bilirəm, Bəhram Nəsibova məxsusdur. Mən onun ailəsini buradan salamlayıram. Onlar hər zaman bizi izləyirlər, dəfələrlə olub ki, proqramlarımıza qoşulub öz fikirlərini də səsləndiriblər. Bugün də əgər alınsa, zəng vursaz, çox istəyərəm sizi eşitmək, onun yaxınlarını, doğmalarını eşitmək və bugün bir layihə ərsəyə gəldi. Kim istədi ki, bu layihəyə olsun? Kimdən gəldi ilk addım? İlk təşəkkür edirəm bu gözəl sözlərinizə görə. İlk layihənin, yəni belə fikirləşdim, məndən gəldi. Birinci növbədə Şəhriyar bəyə müraciət elədim. Sonra Humay xanımdan zaten hər gün biz mütəmadə söhbətlər edirik. Sonra hər zaman bu nəğməni mən ümumiyyətlə Humay xanımdan da dəfələrlə biz bu nəğməni ifa eləmişik. Efirlərdə də ifa eləmişəm və çox sevdiyim bir nəğmədir. Şatnan səsləfi və onu da elə bir insan ifa eləmişdi ki, o könüllərə yatmamaq mümkün deyildi. Çünki bunu Niyamətdin müəllimin əsəri idi. İlk ifaçısı. İlk ifası, bəli, Niyamətdin müəllimin repertuarına müraciət elədik. Hətta üzr istəyirəm, Ziyaman balalarının toyunda. Niyamətdin müəllim ifa elədiyinə görə, yəni ilk ifaçısı Niyamətdin müəllim olduğuna görə, biz hələ bir neçə dəfə görüşmüşük, diskusiyalar aparmışıq. Bəli, bəli, fikir görüşmələri eləmişik. Hələ layihəyə başlamazdan öncə. Yəni, necə eləyə bilərik ki, maraqlı alınsın. Çünki bu boyda əsərdir və bu boyda gözəl insan ifa edir. İcazə verin, mən bir açıqlama eləyim. Buyurun, buyurun. Mən onun üçüncü ifaçısı olmuşam. Doğrudan deyirsiniz. Məndən qabaq, o mahniyə mən
nəqarətin yerini dəyişmişəm. Hmm. Bir vaxt Şahnaz kimi oxunur? Şahnaz muğamı. Bəli, bəli. O nəqarəti ən yanan yerdir. Onu da Kazman xanım İsmailov oxuyub, sonra Təvəkkül Musayev oxuyub. O yanan yeri dilkeş yerində aşağıda oxuyub. Məsələn, Şahnaz oxuyub. Aman, aman, sizir keş kimin? Burada deyin haradadır, deyin. Na-na-na-na, ondan sonra muğam. Mən nəqarətin vilayəti dilkeş eləmişəm. O mahnının yanar yeri, ən kulminasiya nöqtəsi oradır. Ən yanğılı, ən yanğılı. Ondan sonra mahnı tutdu. Məndən qabaq oxuyublar onu. Amma biz mən nəsə bilmirəm, hər kəs biz sizin ifanızda dinləmişik və hər kəs də mən bilirəm ki, yəni məndən razılaşarlar. Sənət adamları da ki, biz Niyamədli müəllimin ifasında sevmişik və hər zamanda sevə-sevə qulaq asmışıq. Çox sağ olun ki, ifa elin. Mən tək o manı, mən səni unutmaqda toxunmuşsunuz. Nə gözəl oxumuşsunuz. Hətta layihədə də qeyd olunub orada ki, ilk ifaçı Niyamədli Musayev. Mən çünki özüm də izlədim onu. Siz də mən vurgulamaq istəyirəm ki, mən müğənnilərə müraciət edirəm ki, əgər mən nəğmələri müraciət edirlərsə, düz oxusunlar. Sözü düz olsun, musiqisi düz, aranjiman Qəmbərqulu özlərindən eləməsinlər. Var mı belə oxuyanlar, Niyamətin bəy? Var, amma mən sonuncu bir nəğmə oxudum indi. Gəl görüşək ya, ilk bahar. Gəl görüşək. Yox, yox, indi oxuduğum. Hə, sonuncu. Yalvarma sevgilim. Bunu Aynur xanım oxuyub, Dadaşov. Mən sağ ol deyirəm ona. Sonra bunu Qəşək Dağlı qızı oxuyub. Mətanət İskəndərli. Sağ ol deyirəm, salam deyirəm. Biz də salam deyirəm. İkisi də çox mükəmməl oxuyub. Məsələn, oxuyub mənim nəğməmi. Kölgəm qədəri, səni unutmaqdan ötürü. Səni unutmaqdan ötürü. Mükəmməl ifa eləyib. Mən yaxşı deyərəm. Niyamətin bəy, nəsə xoşunuza gəlməyəndə zəng vurub mu deyirsiniz, yoxsa müraciət eləyirlər sizə ki, oxumuşam, ondan sonra deyirsiniz sözünüz artıq. Çoxları da anonim yazır, heç mənim müəllifli hüququm qorumur. Belə şey olmaz axı. O da yaxşı deyil. Özdə Azərbaycanda, yenə bunu başqa yerdə eləsələr, anlaşılar ki, belədir, amma Azərbaycanda bunu eləmək heç düzgün deyil. Belə insanlar varsa... Gün qədər 78-ci ildə yazmışam. Bəli, gör neçə il özü? Röya Mansı 78-ci ildə yazmışam. 50 ildən artıq yaşı var. Görsən, yəni ki, bu nəğmələr xalq tərəfindən sevilib, gözəl qabul olunub. Gör neçə illər də aktualdır həmişə. Aktualdır ki, bugün də müraciət edirlər və elə mən istəyirəm ki, vaxt itirməyək. Bəli, bu arada Elşan Axındova dərin təşəkkür edirəm. Aranjman, bizim bu mahnımıza aranjman etdi. Təşəkkür bəyə, Xəyal bəyə sonsuz təşəkkür edirəm ki, gözəl klip ərsiyə gətirdi. Xəyal Hüseyin çəkdi. Bəli, bəli. Əgər imkan olarsa, mən əməkdaşlarınızdan xahiş edirəm ki, monitora da versinlər. Əlbəttə ki, sizə nə yaxşı aranjman olur. Ürək, ürək var idi. Yəni, bir yenilik gətirmişsiniz. Allah razı olsun. Çox, doğrudan ürək var. Doğrudan ürək var idi. Əsl belə o ürəyin döyüntülərini mən hiss elədim o mahnıda və üç ürəyin, üç istedadlı ürəyin döyüntüsü bir arada. Təbii ki, Niyamətin müəllimin də ürəyi bu mahnıda döyünürdü. Çünki illərdir, mən bilmirəm, o bu mahnının yaşı... 74-cü ildə. Düz 50 il. Düz dedim də, 50 il, 2024-cü ildir. Düz 50 yaşı var bu mahnının. Və neçə-neçə nəsil böyüyüb bu mahnı ilə. Mən təşəkkür edirəm hər birinizə. Təbii ki, əsas Zema atdı bu atdımı. Var olasın Zema. Dostlarım da var olsun ki, məni bu layihədə tək qoymadılar və fikrimə hörmətlə yanaşdılar. Birgə üçümüzün birgə ərsiyə gətirdiyimiz bir layihə oldu. İnşallah qabaqda yeni bir nəğmələrimiz var. Onu da təqdim edəcək. Məncə davamı gəlsin. Davamı gəlsin. 74-cü ildə biz qastroldeydik o Yerevanda o vaxtda. Tükəzban xanım, həqiq barə bunu alsam. Gördüm Tükəzban xanım otağında bir oxuyur, amma bir yaxşı bir nəğmədir. Amma o Şahnaz kimi biraz öncə vurguladım. Vurguladınız. Daha bənli otlarını. Mən fikirləşdim ki, mən bunu oxuyarım. Və necə oxudursa? Ondan da belə icazə də aldım ki, bu oxudum da, gələ oxudum. Və oxudum da, yəni şükürlər olsun ki, xalq tərəfindən də qəbul oldu, nəqarəti yerini dəyişdi. Çox mənə maraqlıdır. Sizi hər zaman ürəyi açıq, ürəyi geniş,
gözəl sənətkar kimi tanımışıq. Bax, bu mahnılar ifa olanda az da olsa, belə az da olsa qısqancılıq hissi yaranmır ki, məsələn, mənim mahnımı oxudular, məndən sonra oxudular. Yox, yox, yaranmır, amma yaxşı oxuyana mən özüm də kövrəlirəm. Əgər o yaxşı oxuyursa... Yetər ki, onu layiqincə ərsəyə gətirsin. Yəni, mən sağ ol deyirəm ki, hətta elə yerlər var ki, məndən də yaxşı. Günah xan, mən bir şeyi müdaxilə eləmək istəyirəm. Mən hər zaman... Aləm dəyib, telefon, qapı, hansı qarşıb gəlirəm. Çox qısa deyəcəm. Mən hər zaman fikirləşmişəm ki, Niyamətdin müəllimi niyə balacadan böyüyə hamı sevir? Həmişə bu məni düşündürüb. Mən açıq etiraf eləmək istəyirəm ki, mən birinci səfərdə bu günləri Niyamətdin müəllimdən canlı olaraq həyatda görüşürük. Əməli başlı savab iş görmüşəm ki, mən günaylı gündə. Əlbəttə, buna görə xüsusi sizə təşəkkürlər. Mənim özü də elə deyil, o tarla həm klasik çalır, həm muğamlar çalır, həm bir yenilik elədi. Çox sağ olun, Niyamətdin müəllim. Mən qısaca fikrimi icazənizlə tamamlayayım. Mən bu günləri həqiqətən də o neçə illərdə axtardığım suala cavabı tapdım. Bu insan, bu sənətkar təbii ki də bu öz yerində insan kimi çox humanist və həlim insandır. Çox mehriban, çox istiqanlı. Yəni, bu hər bir insana verilən bir nimət deyil. Yəni, bəzən insanlar olur ki, sənətkar gözəl sənətkardır. Amma baxırsan, görsən, belə də, yəni, adam yanında çəkinir, utanır. Sənətkarlığına görə sevirsən. Amma Niyamətdin müəllimə Allah can sağlığı versin. Amin. Sizi böyükdən kiçiyə hamı çox böyük sevgiylə, rəğbətlə sizi sevirik, hörmət bəstirik. Allah sizə ömür versin. Amin. Hələ biz sizdən başqa, necə deyirlər, yeni mahnıları da gözləyirik ki, bizə, yəni o gənc nəsilləri ötürəsiniz, biz onları sonra davamçı olaq. Çünki Niyamətdin bəydən öyrənməli məsələlər, xüsusən də gənclər üçün çoxdur. Həm bu verilişə, həm hər dəfə gələndə zarla Günay xanım, həm məşə mənim sənətimdən danışırlar, ondan sonra mənə qarşı olan diqqətlərin göstərirlər. Mən nə qədər deyirəm ki, yaxşı ki, belə insanlar var, bizi yaşadırlar, bir ömür yaşadırlar. Sənətkara heç nə vermə. Denə, sən nə yaxşı oxuyursan. Əlçəl onu, o bütün dünya... Siz ən böyük alqışlara layiqsiz. Onunla, bir də ki, yəni ki, mənim bir yenilik deməndir. Mən şöhrət ordinə tərtif olanda, orada ulu öndər mənə məktub yazıb. O məktubdə yazır ki, milli estradanın təməlin qoyan. Bəli, milli estradanın banisi. Bir novator kimi. Bir bəstəkar kimi, klasik müsələrin ifasçısı kimi Azərbaycan mədəninin təbliğatına görə Niyamətdin Musayev şöhrət ordinlə tərtib olunur. Estrada var idi, amma saksafon, turba, akardon. O alətləri, bəli, Niyamətdin bəy gətirdi həmin ansamı. Amma mən milli alətlərlə onu sintez elədim. Doğrudan da həm lirik mahnılar alınır, həm... Diskoteka mahnılar, müasir mahnılar. Hər cürə. Bu ritimlərin gəlməsi mənə. Ona görə hər zaman dövlətimiz də sizi qiymətləndirir və xalq da sizi sevir, hər zaman da sevəcək. Mən bir şey söylüyüm, mənim üçün Niyamətdin bəyin fərqi yoxdur bizim evimizə gəlişi olsun. Bundan əvvəl o qədər verilişlər aparmışam, bilmirəm, sayı hesabı yoxdur artıq bu 18 ili ərzində. Hər gəlişi ilk gündən bu 18 ildə mənim üçün xüsusi bir bayramdır. Çünki bizə bu sevgini valideynlərimiz açılıb. Valideynlərimiz sizi sevib, bugün biz sizi sevirik. Və övladlarımız, bəli, biz də sizin balalarınızı, biz də sizin mahnılarınızla böyüyən gənc nəsili və qonağımız artıq qoy gözləyir. Mən onu tez gətirim ki, xanımlara söz vermişəm. Aynur xanım, xoş gəldi, səfa gətirdiniz. Aynur xanım. Biraz gözlətdim sizi, istəyirdim ki, eybi yox, xanımlar intizarda qalsınlar. Aynur xanım, Zeymaya artıq danışmışam, Zeymaya artıq maraqlıdır. Hə, Zeyma, götür mikrofonu. Buradan bir-iki nəfər adamlar da var, onlara da tövsiyə eləmək istəyirəm. Tövsiyə eləmək istəyirəm. Qoy elə mən buradan mikrofonu götürəcəm. Hə, gəlim. İstəyirsən, elə gəl yaxından bax. Aynur xanım özə hazırlıqlı gəlib, əziz xanımlar. İstəyirsiniz, keçək bura. Orada rahat danışaq. Çünki mən bayaqdandır ki, xanımlara söylüyürəm ki, ev şəraitində özünüz, öz əllərinizlə, üzünüzdə olan qüsurları necə aradan qaldıra bilərsiniz? Xüsusən də... Adını çəkə bilərəm artıq, məncə elan eləməyin vaxtıdır. Skulptur masaj. Xüsusən bu xanım işinin peşəkarıdır və bizim Anar Ağakişeyevi buradan salamlayırıq. Ondan bərabər çalışırsınız onun Beauty Akademiyasında və
xüsusi skulptur masaj, amma istəyirəm bugün buqqal masajdan da danışaq. Çünki əziz xanımlar, hansı xanımlar xüsusən də diqqət ayırsınlar, buqqal masajı da istəyirəm sizə incələsin. Xüsusən bu ağız hissəsinin yanlarında balaca belə torbacıqlar əmələ gəlir yaş ötdükcə. Onları aradan qaldırmaq öz əlinizdədir. Yəni, hamısını Aynur xanım bugün bizə anladacaq. Buyurun. Çox sağ olun, Günay xanım. Çox gözəl bir mövzuya siz toxundunuz. Doğrudan da xanımların ən böyük problemi indi üzümüzdür. Və üz masajı ilə çox böyük, gözəl bir nəticə əldə eləmək olar. Bəli. Buqal masajı ilə, skulptur masajı ilə, klasik masajı ilə, əzələmiz əzələ ilə işləyirik həmən masajdan. Üzün avalı bərpa olunur. Hı-hı. Cavanlaşır, lifting effekt alınır, mimik qırışlarımızı aradan götürə bilərik və bunu ev üsulunda da eləmək mümkündür. Düzdür, buqal masajını daha məsləhət görərdim professionala. Bəli, çünki o ağız içindən bəli, olunan masajdır. Ağız içindən əlcək taxılır və ağız içindən əzələlərlə işlənilir. Ən birinci də çox xanımlarda indi şişkinlik olur, ödəm olur üzündə və bu masaj klasik, limfatik, bütün masajlar həm də ödəmi aradan qaldırmaq olar və gözəl bir nəticə əldə eləmək üçün bunu heç olmasa həftədə bir dəfə, iki dəfə eləsəz. Əla, o zaman keçək məsləhətlərə nə ilə başlayırıq? Gəl, mən sizin üçün mikrofonu saxlayayım ki, ən birinci üst təmizlənir, skrabla üst təmiz olmalıdır. Bəli. Yəni, xüsusi skrablar var, bayaq özünüz hazırladığınız bir skrab. Özünüz hazırlaya da bilərsiniz. Kofe ilə filan, onlardan da danışarıq, əgər suallarınız yaransa. Ondan sonra ya nəmləndirici krem və ya serumların. İstənilən serum. Fərqi yoxdur. Yağ da ola bilər. Yağ da ola bilər. Zeytun yağı ola bilər. Zeytun yağı, avokado yağı. Yəni, evdə əlinizin altında olan duru yağ. Əlinizdə nə varsa, ondan eləmək olar. Ələ vurulur və üz nahiyəsini başlanır işləməyə. Biraz yaxından verək Aynur xanımı, qoy başlanğıc hissədə. Alın hissəsi işlənir, çünki alında olan qırışlarımızı götürürük, üz işlənir və əzələni götürüb əzələni işləyirik. Dəri ilə yox, əzələ ilə. Bu baskılar, barmaqla olan baskılar möhkəmmi olmalıdır, yox, yoxsa? Birinci, əvvəlcə, ən birinci, qərək yumuşaq eləyəsiniz. Ondan sonra əzələni də artırsınız. Dərini yox, əzələni. Ona görə, əgər anatomiyanı bilən varsa, o lap yaxşı olar. Əzələ də artılır və lifting effekt alınır. Deməli, alından başladıq. Gəlin, başlayaq bəli, alından. Xanımlar, bax, ilk addım alın və üzü birinci yumşaltmalıyıq, nəmləndirməliyik. Nəmləndirici krem istifadə eləyə bilərsiniz. Yaxşı olar ki, xüsusi yağlardan yağlar istifadə eləyəsiniz. Yağlar olsa lap yaxşı. Serum ola bilər, zeytun yağı ola bilər, avokado yağı ola bilər. Evdə əlinizin altında olan yağdan, yəni duru yağdan təbii ki, söhbət gedir. İstifadə eləyərək. Birinci alın. Ondan sonra göz ətrafı. Aha, göz ətrafını necə? Dairəvi. Bu hərəkəti neçə dəfə etmək lazımdır? Ən azı hər hərəkəti 3 dəfə eləsəz. Yetər, dairəvi. Ondan sonra burun nahiyəsindən yanaqlardan qaldırırıq. Yuxarı isə qaldırmalıyıq. Bu saçın bitdiyi nöqtəyə. Saçın bitdiyi nöqtəsinə görə, hətta əməliyyat, plastik əməliyyatlarda fikir versəz, burdan və burdan olunur. Hə, kəsiklər. Kəsiklər çapağı. Ona görə ona görə bax bu, bəli. Ona görə ən yuxarısına. Ondan sonra keçirik çənəyə. Çənəni qaldırırıq. Deməli, iki barmağınızı belə tipdə bir şey eləyirik, əziz xanımlar. Baxın, baxın barmaqlar, belə. Barmaqlar bu cür hal alır və yuxarıya dartırıq, qaldırırıq. Bəli. Bütün bax bu skemayla belə işlənilir. Boyun hissə? Boyun hissəsi isə xanımların yaralı yeri, bəli, boyun, dekolte, çünki xanımları ən birinci yaşlarını bildirən bir əlin üstüdür və boyundur. Hı-hı. Boyunu da yuxarı hissəyəm. Adətən mən görmüşəm, xanımlar krem çəkəndə kremi belə çəkirlər. Bax, belə. Yəni, kremi belə üzlərindən yayandan sonra belə üzü aşağı çəkirlər. Aşağı eləyir. O, əksinə dərinizi daha aşağı, aşağı doğru salır, eləyir. Əksinə yuxarı eləməyə çalışır. Yuxarı eləyirsiniz və ən axırda limfatik sistemini nöqtələrlə burayla bitirirsiniz. O da xüsusi bu sinə hissədə, burada olan kremlərin arasında. Bəli. Bəli. Ondan artıq barmaqlarına onlarla dairəvi şəkildə masaj olunur və belə sonunda masaj bitir. Və elə neçə gündən sonra təxminən dəyişikliyi görəcək? Həmən günü masajı düzgün masaj eləyəndən sonra siz elə həmən günü nəticəni görəcəksiniz. Üz cavanlaşır, parlaq olur, avalımız bərpa olunur və lifting effekt. Demək ki, gün ərzində özümüzə 5 dəqiqə, maksimum 10 dəqiqə ayırmaq olar. Təmizləməni də əlavə eləyirəm. Doğru, üzün təmizlənməsi, nəmləndirilməsi. Ondan sonra adi də bu prosedurdan sonra maskanı da vursaz belə, 2 dəqiqə də maskaya vursaz yetər. Hansı maskanı məsləhət görərdiniz? Bax, məs bundan sonra.
ev şəraitində də hazırlaya bilərsiniz. Elə mən onlara elə məsləhət verirəm ki, rahat olsunlar, deməsinlər ki, bu bizdə yoxdur, çətin tapdıq. Ona görə əlinizin altında olan vasitələrlə gözəllik qazanacaqsınız. Nə meyvələr var, olan hamısını qatıb və dəriyə uyğun elə bilərsiniz. Amma əvvəlcə yoxlamalısınız mütləq, biləyin iç hissəsində və yaxud da boynun bu hissəsində. Qızartı olmursa, qaşınmırsa, deməli o düşür o maska sizə və onu heç istifadə edə bilərsiniz. Mən bilirəm ki, sizin də üzünüzdə heç bir prosedur yoxdur. Heç bir prosedur heç bir inyeksiyon prosedur yoxdur. Və skulptur bukal masajı. Bukal masajı da eyni əlcək taxılır və ağız boşluğunun içindən əzələ dartılır. Bir dənə mən bu hissəyə xanımlara söz vermişəm, çox rica eləyirəm. Onu biz necə anlada bilərik ki, onlar daha yaxşı anlasınlar. İstəyirəm bugün onlara faydalı olaq. Yəni, ən azı, bax, burada xəttlərimiz var, bilirik ki, xəttlər. Onu adətən gedib doldururlar, sonra fəsadlar verir və buralarda başlayır nələrsə yaranmağa. Və yaşla əlaqədar olaraq bu hissədə də torbacıqlar yaranır. Baxırsan ki, 50 yaşdan sonra, 60 yaşdan sonra xanımlarda, xüsusən bu hissələrdə belə gözlə görünəcək dərəcədə torbalar əmələ gəlir. Bax, o torbaları aradan qaldırmaq üçün bukal masaj çox önəmlidir. Bunu təbii ki, mütəxəssis də eləyə bilər, amma özünüz də yavaş-yavaş, dərinizi zədələmədən, qoy, mən istəyirəm onu göstərsin, xanımlar görsünlər ki, bu masaj necə baş tutur, qoy, onlar da ev şəraitində daha da gözəl görürsünlər. Steril əlcək və ağza. Aha, baxırsınız, baxın, ağzın bax bu hissəsini. Yəqin ki, anladınız. Dairəvi. Dairəvi. Barmağı... Barmaqla yumrula-yumrula dairə çəkirsiniz, əzələ ilə işləyirsiniz. Və həmin nəyə görə yumrulanır? Əzələ tonusda olur. Və ona görə ağzını sıxan xanımlar olur. Bəli. Dişləri sıxan. Mən bruksizm xəstələrində bəli, də bəli, çox olur. Bəli, bəli. O sıxılır və ona görə həm sıxılamaqla əzələ düşür, bizdə sallanmaq əmələ gəlir. Hı-hı. Və bu hərəkətlə onu yumşaldıb əzələni dartmaq olar. Yavaş-yavaş eləyəcəksiniz. İnanın mənə, orada elədiyiniz xırda hərəkətlər çox gözəl effekt verəcək. Mütləq yoxlayın. Mən Aynur xanıma çox təşəkkür eləmək istəyirəm. Aynur xanımı, mən düşündüm ki, hər proqramımızda biz faydalı olaq insanlara və bu təkcə xanımlar üçün deyil, əziz bəylərimiz. Bəylər də eləyə bilərsiniz ev şəraitində. Ola bilər, kimsə çəkinir kosmetoloqa getməyə, kimsə həkimə müraciət eləməyə çəkinir, amma təbii ki, elə bir dövrdə yaşayırıq ki, hər kəs gözəl görünmək istəyir. Çox gözəl bir mövzudur. Yenə də deyim, əlbəttə ki, üzümüz stresdən, gündəlik olan stresdən, yuxusuzluqlar, düzgün həyat tərzi sürməməkdən, işlə əlaqədar gec gəlirik, gec yatırıq, tez dururuq və bunu heç olmasa 5 dəqiqə səhər-səhər və ya axşam işdən yorğun gəldikdə bu hərəkəti eləsəz, çox gözəl bir nəticə əldə edəcəksiniz. Mən təşəkkür eləyirəm sizə. Çox sağ olun, və mən istəyəcəm bir dəfə elə bir xanımın üzündə sırf olaraq əyani şəkildə nümunə kimi biz həmin o masajları göstərək. Növbəti həftələrdə günaylı gündə olsun gözünüz. Çalışıram sizin üçün faydalı nələrisə təqdim eləyim və xüsusən xanım saatıdır bu saat. Bizi daha çox xanımlar izləyir. Minnətdaram hər birinizə. Rəylərinizi oxuyuram. Zəngləriniz bax hal-hazırda da telefon xəttində tamaşaçımız var. Mən təşəkkür eləyirəm sizə. Dəvətimizi qəbul elədiniz. Gəlin əyləşin. Elə qonaqlarımızla bərabər masamızda sizə çay da hazırlamışam. Və mən istəyirəm ki, elə Humayımızdan udunu da gətirib Humay bugün. Mümkünsə, udda da eşidək. Çünki Humay həm piyanoda, ilk fortepiyanoda təhsil almışam mən bildiyim qədərilə. 7 illik fortepiyana təhsilimi bitirmişəm. Sonra tar, udu isə öz istəyimlə öyrənmişəm. Həmkarıq səndən, mən də 7 illik fortepiyanamı bitirmişəm. Və də qırmızı diplomla. İstənilən notu, bəli, istənilən notu Niyamətdin bəy, mənim qarşıma bu dədəsin üçün ifa eləyim sizin üçün. Mən də çox sevirəm. Bu anamın arzusuydu. Yəni uşaqlar biraz müzik məktəbinə yerinə yetirmişəm bəli. Çətinlik çəkirlər axı. Amma oxudum, bitirdim axıra kimi. Şükür Allaha. Və indi də hər hansı bir məclisdə və yaxud da evdə bir də görürsən, otururam birdən beynimə piyanino çalmaq düşür. Günah xan, ümumiyyətlə mən həmişə bu sözü deyirəm. Düzdür, biz uşaqlıqda istəməmişik, valideynlər tərəfindən məcburiyyət. Amma nə yaxşı ki elə. Bəli, bugünkü gündə deyirik, çünki bu musiqi hər zaman insanın zövqünü formalaşdırır. Fərqi yoxdur, sən onun dalınca getmə, arxasınca getmə, başqa sahənin mütəxəssisi ol, amma sonunda sənin bir musiqiçi kimi zövqün olur. Gələcəkdə sən bilirsən hansı repertuarlara qulaq asırsan, musiqilərə qulaq asırsan. Yəni bunlar hamısı kateqoriyalara bölünür də bilirsiniz. Humay, buyur, vaxtımızı itirməyək və fitrə ilə bağlı məlumat çatdıracağıq sizə. Çünki çoxlu suallar gəlir WhatsApp nömrəmizə, qaynar xəttimizə. Ona görə gözünüz günaylı gündə olsun. Çox belə qısa fasilədən sonra, qısa aradan sonra, Humayın ifasından sonra o məlumatı da sizə çatdıracağıq.
Bilirəm, minnətdaram sizə, hər birinizə və mən sonda söz verdiyim həmin o məlumatı sizin diqqətinizə çatdırmaq istəyirəm, amma özüm söyləməyəcəm. Bunu Qafqaz Müsəlmanlar İdarəsinin Qazilər Şurasının üzvü Hacı Sədi Axundzadənin dilindən eşidəcək. Buyurun. Salam, Günay xanım. Günaylı gün proqramının izləyiciləri, sizə Ramazan ayının fitrə zəkatı barəsində məlumat verəcəyəm. Fitrə nə deməkdir? Fitr ərəb sözü olduğu üçün mənası yaradılış, fitrət deməkdir. Bu mənada fitrə, yəni fitr sədəqəsi Allahın bizlərə kainatda ən uca varlıq insan kimi yaratmasının müqabilində edilən təşəkkürün bir ifadəsidir. İmam Əleyhissalam gözəl bir hədisində buyurur: "Kim fitrə zəkatı verərsə, bu əmələ görə Allah təbarik və təala həmin şəxsin malından verdiyi zəkatın yerini tez bir zamanda doldurar." Dəyərli qonaqlarla bərabər günaylı gündən sizi salamlayacağıq saat 15:00-da. İndi isə bizimlə sənə baxacaqsınız. Çünki indi zaurumuzun vaxtıdır. Bədən artıq üzüləcək marzular. I'm gonna be